Aslında okay, getti. Bugün bir iki, yalnız üç qeyd etməmiz var. Deməli, birindən başlayırıq. Biri, əsas səbəblərdən biri, Nicar xanımın bugün ad gündür, 23 yaş olur. Nicar, sənə təbrik edirik. Bu gördüyünüz uşaqlar sənin ətrafında da əminəm ki, 100% deyirəm ki, burada daha çox uşaqlar iştirak eləmək istəyirdi, amma məhdud, yerimiz məhdud olduğu üçün, ancaq 10 nəfər icazə verildiyi üçün biz iştirak edirik. Mən sənə, biz bir dəfə hədiyə vermişik səhvləndən sənə, meeting parkda. Gözləm, içində də etsin. Ona görə bizim 3 hədiyə növümüz var, ikincisini təqdim edəcəyik, oradan verir. Üçüncü də inşallah olmazsan bütün qatda. Hə, özdəki bəxtinə baxsan. Burada iki termo var. Deməli, bizdə deməli, hədiyələrimizdən biri də bizim özümüzə məxsus gündəmimizdir. Yox, bunda var orada. Prosto nədən sənə bir dənə sipariş verin ki, iki dənə göndəriblər. Yox. Çox sağ ol, əgər. Çox sağ ol. İki pandala birini işə qoyacaq. Bir tənə göndəriblər. Doğrudan bu, baxın. Birini qulum belə. İkisi də pandadır, yəni. İkisi də eynidir. Özbək eyni. Sənin tarixin zadın. Hə. Yəni biri qırılanda birini istifadə edərsən. Birini işə qoyacaq, birini evdə. Ay, əla fikirdir. Birini işə qoy, birini evdə. Bu, sənin hədiyən. Bu, qabı. Bu da sumkası yerləşdirərsən. Bir daha hədiyə. Sonra, obusu qeyd etməmiz də biraz geciksək də bugünə denk gəldi. Bizim deməli Rəhmə xanım mayın neçəsində idi? 4-də doğum günü idi və 4-də təsadüfdən bizim dərəyətə təcrübə kimi götürülmüşdü. Təcrübə dövrü təsdiqlənəndən sonra artıq biz həmin şəxsə öz deməli növbəti hədiyyəmizə bildiririk. Müzik park koftası da yəqin ki, aynı bolar en ölçüdədir. Biz sənə layiq bildiyin formaya, sən inşallah davamı gətirəsən. Görüşlərdə geyinmək arzuluyuruq. Uzun ömürlü olsun idarəyət fəaliyyəti, artıq rəhmi idarəyət deyəndə çoxdan təsdiqləri ucuna saxlamışdıq. Və bir qeyd etməmiz də var, deməli o biraz, necə deyim, o bizim təcrübəçilərdən biri Əsəd Əsəd bir müddətlik bizim aramızda olmayacaq. Bu gün onun bizlə axırıncı görüşüdür. Çox sağ olun. Bir müddətlik olmayacaq. Müəyyən bir səbəblərdən olmur, açıqlanmır. Amma Əsəd, ümid edirəm ki, biz təkrar səndən görüşəcək. Bu bir xatirə qalsın, biliyormuş. Bir xatirə qalsın səndən. Sağ olun.